Salamlayırıq sizi dəyərli izləyicilərimiz Xırdalan şəhərindən. Sizə elə bir mənzil təklif edirəm ki, vallahi bu mənzilin ikinci bənzəri yoxdur. Çünki bu mənzil hal-hazırda tamam əşyaları ilə birlikdə satılır. Ümumi sahəsi 93 kvadratdır. Kupça sənədləri yığılıb. Binanın sənədləri yığılıb, təhvil verilib, kupçaya gedib. Yaxın zamanda kupçası da veriləcək inşallah. Yaxınlaşıb komendantından maraqlana bilərsiniz. Deməli, 3 otaqlıdır. 3 otaqlı gözəl bir mənzil tam əşyaları ilə birlikdə satılır. Bu pişiyi də verəcəklər alan adama. Çox dəcəl pişikdir. Deməli, gördüyünüz kimi qarşıda, baş tərəfdə mətbəxidir. Bütün elektronika əşyalar daxil satılır. Videonun sonunda qiymətini qeyd eləyəcəm. Gördüyünüz kimi burada belə bir gözəl mətbəx hissəsidir. Bütün əşyalarla birlikdə satışa çıxıb. Qiymətini qeyd edəcəm. Dəyərli müştərilərimiz, videonun sona qədər izləyin. Giriş qapısını görürsüz. Bahalı seyf qapı ilə əvəz olunub. Sanitar qovşağın təqdim edilən gördüyünüz kimi duş kabini də var. Belə bir gözəl sanitar qovşağı var. Burada yerləşir mənzilin uşaq otağı, uşaq otağından eyvanına çıxışı da var. Bütün otaqların özünə aid müstəqil pəncərəsi var. İsidmə sistemi kombidir. Hara gedirəm bu pişik də gəlir mənim dalımca. Deməli, yataq otağını təqdim edirəm dəyərli müştərilərimiz. Gördüyünüz kimi burada belə bir gözəl geniş yataq otağı var. Allah alana da satana da xeyir versin. Həqiqətən gözəl bir mənzildir. Start qiymət olaraq tam əşyalarla birlikdə 93 kvadratlıq bu gözəl mənzilin qiyməti 135 mindir. Real alıcısına endirim olunacaq sahibi tərəfindən. Mərtəbəsi ideal bir mərtəbədir. 5-ci mərtəbədir. Deməli 14 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Mükəmməl bir mənzildir. Ən əsası da odur ki, bütün əşyaları ilə birlikdə satılır. Deməli, bu mənzili alıb, məsələn, kirayə məqsədi ilə də ala bilərsiniz. İmkanı olan, pulu olan ikinci mənzil kimi alıb kirayə də verə bilər. Rahatlıqla 600-650 manat kirayəsi var. Belə bir tipli mənzillərin bugünkü günü bazarda. 93 kvadrat bütün əşyaları ilə birlikdə. Qiymət 135 min manat, real alıcısına endirim olunacaq. Səhifədə əlaqə nömrəm var. Mənimlə əlaqə saxlaya bilərsiniz dəyərli müştərilərimiz. Bu günlük bu qədər. Xırdalan şəhərində özünə gözəl bir mənzil axtaran buyurub zəng eləyə bilər. Sağ olun, hələlik.